təqdim edəcəyimiz növbəti süjetdeki ərazi ilk baxışdan hansısa xarabalığı xatırladır. Lakin sözü gedən ərazi paytaxtın mərkəzində, Səbayır rayonu Badamdar qəsəbəsindədir. Uzun illərdir ərazidəki yaşayış binası qəzalı vəziyyətdə, sakinlərin həyatı isə təhlükədədir. Problemə biganə yanaşma özündən bədbəxt hadisənin baş verməsi isə qaçılmazdır. Hərdəki görünüşü tam bərbat bir vəziyyətdədir. Hər an uçqun vəziyyətinə yan düşə bilər. Bu bina hər an uça bilər. Səbayır rayonu Badamdar qəsəbəsi Seyran Məmmədov küçəsi 8 ünvanında 90 ailənin yaşadığı yataqxana tipli yaşayış binası qəzalı vəziyyətdədir. 53 il öncə tikilən 5 mərtəbəli bina istismar müddətini başa vurduğu üçün sakinlərin burada yaşaması indi təhlükəlidir. Birinci mərtəbəsindən düz 5-ci mərtəbəsinə qədər yaranan çatlara görə təxminən 15 il öncə bu binada bu formada dəmirlərlə bərkitmə işləri həyata keçirilib. Ancaq buna baxmayaraq ötən il aidiyyət qurumlar tərəfindən binanın qəzalı vəziyyətdə olması ilə bağlı rəy verilib. Hazırda bu binada yaşayan 200 yaxın şəxsin həyatı təhlükə ilə üzrədir. Bir toz halına gəlib binanın vəziyyəti baxın. Bax, adicə hələ əl vurmamış olub düşür. Bununla bağlı. Binanın bütün mərtəbələrində döşəmələr çürüyüb, binada dayaq betonları erroziya uğrayıb. Elə bu səbəbdən də sakinlərin öz mənzillərində hərəkət etməsi xeyli çətinləşib. Bina baxımsızlıqdan illərdir sisovulların məskəninə də çevrilib. Bir neçə dəfə də yəni müraciət eləmişik icra orqanlarına, fövqəladə hallara. Bakı Salma da gəlib baxıbmış binaya. Hamısında öz rəyi var. Bina hal-hazırda sökülməlidir. Prezidentin də sərəncamı var ki, bu yataqxanaların sökülməsi ilə bağlı qəzalı yataqxanaların önə çəkilməlidir. Amma biz hal-hazırda onun icra olunmağını yəni görmürük. Çox qəzalı binadır bu. Çox nə gecələr yata bilmirik qorxudan. Uşaqlar qaçırlar ikinci mərtəbədə, ev birinci mərtəbə çirkələnir. Hamam tualet çox bərbar gündədir. Nəsə evdə yaşamağa çox çətindir. Külək olanda, çox möhkəm külək olanda bu bina ala bir hava ki. Bir dənə bu bina boş qaykanın üstündədir. Uzun müddətdir ki, Fövqəladalar Nazirliyi tərəfindən binaya mavi qazın verilişi də dayandırılıb. Şikayətçilər deyir ki, binanın qəzalı vəziyyətindən bütün aidiyyəti qurumlar xəbərdardır. İyulun 18-i qərar çıxıb. Neçənci il? 2022 iyulun 18-i. Binanın qəzalı vəziyyəti. Bəli, bəli. Deməli burada yaşamaq təhlükəli tərzdir. Bəli. Yataqxana binasının qəzalı vəziyyətdə olması ilə bağlı aidiyyət qurumlarının nümayəndələrinin iştirakı ilə yerində məsələyə baxış keçirilmişdir. Eyni zamanda qeyd olunan binanın sakinləri rayon icra hakimiyyəti başçısı tərəfindən dəfələrlə qəbul edilmişlər. Tərəfimizdən sözü gedən ünvanda yerləşən binanın qəzalı vəziyyətdə olması ilə bağlı müvafiq rəyin alınması məqsədi ilə Fövqəladə Hallar Nazirliyinə müraciət olunmuş. Fövqəladə Hallar Nazirliyindən 18 iyul 2023-cü il tarixində daxil olmuş cavab məktubunda qeyd olunmuşdur ki, həmin bina texniki cəhətdən qəzalı və istismara yararsız vəziyyətdədir. Qaldırılan məsələ ilə bağlı tərəfimizdən aidiyyəti qurumlara rəsmi müraciətlər ünvanlanmışdır. Dövlət Şəhərsalma və Arxitektura Komitəsindən isə bildirildi ki, sözgedən ünvanda bina söküntüsü və yerində yeni yaşayış binasının tikintisi ilə bağlı bugünə kimi quruma heç bir müraciət daxil olmayıb. Onu da deyək ki, illərdir qəzalı vəziyyətdə olan 90 ailənin yaşadığı bu bina bugünə kimi bir dəfə də təmir olunmayıb. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.